Dur, teze hurma. Buyur. Çok sağ olun danışır. Allah köməyiniz olsun. Buyur kardeşim. Orucamızın qəbul. Cümləmizdən inşallah. Salam kardeş. Salam. Buyurun. Siz mene nisiye olarak çörek, çay, yumurta verebilirsiniz mi? Elesi var. 3 aydan beri ki buradan husus çörek yaparır. Doğrusu demek bu borcu ödeyebileceğine de emin değilim. Ama neyim? 3 yetime bakır. Bağlarını az koymayacak ki. Allah büyüktür. Bizim de ruzumuzu getirir inşallah. Buyurun. Bu çörek. Başka da ne lazımsa kesip götürebilirsiniz. Demeli aktardığını tapıp. Kardeş. Bu defterde ne kadar borç var? Ne defter? Ona izin lazım mı? Xahiş edirəm, əsəbləşməyin. Ben de elə boş bekar adam deyiləm ki, burada oturup sizin əsəblərinizlə oynayayım. Vaxtımızı zayi eləyim. Mən istəyirəm ki, sizin o borç defterini satın alım. Ona göre de xahiş edirəm, orada ne kadar borç varsa, hamısını hesablayıp elə indi mənə deyin. Siz dediniz, mən də itiraz eləmədim. Başqa da nə lazımsa, yenə deyirəm, buyurun, götürə bilərsiniz. Amma xahiş elə, mənim öz işlərim var, qoy işlərimlə məşğul olun. Yox, yox, yox. Siz də məndən incimeyin. Əgər bu dəftərdəki borcları hesablayıb mənə deməsəniz, mən də sizdən əl çəkən deyiləm. Yaxşı. Hesablayıb deyərəm. Buyurun, oturun. Siz narahat olmayın. $3,486.60. Burada 3,500 manat. Allah senden razı olsun. Sen ki bu kadar cemaata güvenirsen, Allah'a düşünüp yetimleri ac koymursan, demeli yaxşı adamsan. Ben buradakıların hamısının borcunu ödedim. Koy bu da menden onlara Ramazan payı olsun. Cuman ki ben bu defteri götürebilirim. Ben bunu aparıp torpağa bastıracağım. İnanırım ki, kıyamet gününde bu siyahı benim kömüğüme çatacak. İndi ise Ramazan ayının gündelik duaları seslendi. Bismillahirrahmanirrahim. Ay Allah, o kim idi ya? Ya Aliyyü, ya Azim, ya Gafuru, ya Rahim. أنت الرب العظيم أحمدم أنام دير كي إفتار كي بيتر إتش مرتبس كان أيتان كان أنت بلونو ولتين وهذا شهر عظمته وكرمته
وشرفته وفضلته على الشهور وهو الشهر الذي فرضت صيامه علي وهو شهر رمضان الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان وجعلت فيه ليلة القدر Narahat olma ben bana. Yüreğin ne istiyse götür. ذَلْمَنِّي وَلَا يُمَنُّ عَلَيْكَ مُنْ عَلَيَّ بِفَكَاكِ رَغَبَتِي مِنَ النَّارِ فِيمَا تَمُنُّ عَلَيَّ Anayı da diyersen şey. O dahi geldi de, gitti de.